Salam, əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, xoş gəlir sizə, axşamınız xeyir olsun. 135.433 real kişini salamlamaq xoşbəxtliyidir bizə nəsib edən Allaha, şükürlər olsun. Var olun qardaşlar, çox sağ olun, yeni qoşlanaraq xoş gəldin deyirəm və biz efirimizi başlayırıq. Bugün çox belə mövzumuz yoxdur. Çalışacağım ki, verişimiz sadə olsun və müxtəlif mövzular olmasın ki, bəzi insana qarışdırırlar bir-birinə. Sonra da bizim kömək yoldaşlar da əziyyət çəkirlər. Müxtəlif materiallar kəsməyə, xırda vəziyyətdə belə baraza ikisi həcmin olaraq sizə çatdırmaq üçün burada əziyyət çəkirlər. Bu nəzərə alaraq mən çalışacağım ki, bugün çox belə sizi yormayım. Dostlar, bizim dünən nefrə gidən süreçdən sonra Ağdaşlı balamızla bağlı, Yunus Hacıyevlə bağlı sosiali zənglər oldu. Bir baxın, tərtər boyda cinayətdən sonra, tərtər dəhşətlərindən sonra dünən göstərən kadrlar adamları yenə də narahat edir, sanki hiç tərtər olmayıbdı. Çünki hər bir insan faciəsi fərdidir. İnsanlara təsir edir, adamlara təsir edir. Və mən inanıram ki, hər adam ona baxanda öz balasını, özünü o adamların yerində təsəvvür edir və narahat olur. Söhbət nədən gedir? Mən istəyirəm ki, onu bir daha təqdim edəyəm. Yada salam. Deyəm, qəqəm, deyəm. Görək, görsün də bu şərəfsizlər sənin nə günə salıbdır. Görsün də ki, bir insanı bu günə qoymaq olar belə. Siqaret yaralarıdır, bax hamısı. Bütün ayaqlar, bax. Bütün... Bir baxın, dostlar. Bizim efirdə sizə xatırlayırsınız da, Bəhruz Novruzov Tərtərdə, sonra Biləsuvardan bizim bir qardaşımızı nə görə salmışlar, mən onların Təbrizi xatırladınız. Əvvəlki və sonraki şəkillərin yan-yana qoyubsa təqdim eləmişdim. Bu Yunus balamızın da əvvəlki və sonraki şəkillərin yan-yana qoyanda adam dəhşətə gəlir ki, insanlara nə qədər zülm vermək olar, necə işkəncə verirlər ki, insan bu hala düşür. Mənim maraqlandıran başqa şeydir indiki halda. Deyək ki, adam dedim, mən cinayət edib, lab vətənə xəyanət edib. Sən hansı haqqından, hüququndan bu adama işkəncə verirsən? Niyə? Dostlar, artıq bu ortada olan faktlar sübut edir ki, Heydərizm, xüsusilə İlham Əliyevin bu hakimiyyəti zəbt etdiyi vaxtdan sonra açıq şəkildə işkəncəni istintaq metoduna sübut etmə vasitəsindən çevirib və insanlar öldürürlər. Hətta maraqlı budur ki, bugünə qədər bu qədər öldürülən adamla görə bir nəfər də olsun müstəntiq prokuror həbs olunmayıb. Yəqin siz eşitmişsiniz, mən bugün səhər-səhər baxdım, məlumatlara uşaqlar atmışlar mənə. İrkutsk vilayətində, dostlar, Rusiyada həbsxanaların birində 5-6 nəfər, bir nəfər başqırdı, zorluyublar. Həbsxanada işkəncə veriblər, əxlaq sərəkdir ediblər və onun arxası keçəcəyinə ya bel sapı, ya nəsə lom yerilib, daxil orqanlarını dağıdıblar və adam qısa müddətdən sonra intihar elədi. İntihar edib. Və o, məhkəmənin hökmünü görmədən ölüb. Ya ona qarşı o cinayəti törədənlər
Eləcə də türmənin rəisi, mavini, hamısı həbs olunub Rusiyada. Onlara ağır cəzalar veriblər. O təcavüzə məruz qalan da, hansı da bir başqa cinayətə görə, oğurluğa görə deyəsən, həbs olunubmuş. O, Ukrayna müharibəsində Rusiyanı müdafiə elədikdən sonra həbsxanaya düşməyib. Sadəcə olaraq oğru olub. Adam oğru olub, tutublar. Həbsxanada oğrunun başına o işi açdıqlarına görə 6-7 nəfərə həm məhbuslar arasından, həm də rəhbərlik arasından türmənin rəisi və mavinin haqqında ağır cəzalar kəsilib. Bizdə isə vətəni qoruyan oğulların başına, oğrunun yox ha, civcirin yox. Vətəni qoruyan oğulların başına bu müsibətlər gətirilib. Bir adamın da burnu qanamayıb. Niyə? Çünki İləməliyev belə bir rejim qurub. İləməliyev dəfələrlə deyib ki, necə ki, mən varam, bu tələb eləsə də mən qoymaram, deyib, polis cəzalandırılsın. Və açıq söz verib ki, mənim vaxtımda polis cəzalandırılmayacaq. Yəqin ki, artıq Azərbaycan xalqı bir şey başa düşüb, dərk eləyibdir ki, ölkədə baş verən bütün bu cinayətlərin səbəbkarı, təşkilatçısı İləməliyevdir. İləməliyev Azərbaycanda cinayətkar bir mühit yaradıb. Dövləti yazır qanunlarla yox, heç kisə məlum olmayan cinayətkar aləmin qanunları ilə banda kimi idarə edir. Özüm bir bandası təşkil edib, keçirib ərə hakimiyyəti. İstədiyini öldürür, istədiyini zorlatır, istədiyini lom soxdurur, istədiyini bel sapı soxdurur, istədiyinə də hikmət əsərin onun ayağını soxdurur. İstəyir zorlatdırır bayrağı üstə, istəyir meşində zorlatdırır. İstəyir evində zorluyurlar qadının qızı gözünün qabağında, istəyəndə götürüb aparıb başqa yerə zorluyurlar. Artıq ölkə, siz o it yiyəsini tanımamaq dərəbəli bir həddinə gəlib çatıbdır. Mən o Yunusun vəziyyətini görəndən sonra, təbii ki, sizinki kimi mən də narahat oldum, insana mənə də pis təsir edir. Atası ilə əlaqə saxladıq. Atası mənim dönənki sözlərimdən sonra bir müraciət göndərib, əzizim vətənlər. Onu mən sizə təqdim edəcəyəm. Bizim bugünkü verilişimizin adından gördüyünüz kimi, mən bugün sizə Birləşmiş Qablar Qanunundan və Azərbaycandakı vəziyyət və Azərbaycanın xilas yolundan danışacaq. Biraz da fizika ilə, elmlə məşğul olaq. Birləşmiş Qablar Qanunu siz xatırlayın, yadınıza sarın. Orta məktəbdə keçəndə nə yadınızda qalıb. Çünki mövzumuza başlayanda biləsiniz ki, söhbət nədən gedir, söhbətin məğzi nədir. Gəlin Yunusun atasını dinləyək. Rəhmanəli Qurban bəy, axşamınız xeyir olsun. Qurban bəy, deyirsən ki, niyə danışmırdım bu qədər vaxtda, niyə susmuşdun? Susmamın mənası idi ki, istəmirdim anaları, ataları, bazı qardaşları dərdini təzəliyəm. Çünki mənim dərdim o qədər idi ki, o videoya baxmaqla həmə əziyyət çəkir, həmə stres keçirə bilər. Çünki mənim evladım kimi çox oğlanlara işgəncə verilib öldürülürdü. Mənim evladım kimi çox ballara işgəncə verilib öldürülürdü. İstəmirdim o videonu bütün üçün şey görsün. Təşəkkür edirəm yaydığınız üçün. Bəlkə kiməsə xeyir olar, kiməsə ziyan olar. Özür istəyirəm hamıdan, bəlkə ziyan olanlara. Mənim kimi, mənim balalarım, balam kimi vəziyyət çəkən o qədərdir ki, minlərlə insanlar var belə əziyyət çəkən, özünüz də məndən yaxşı bilərsiniz. Bir danışmazdım yenə də. Bir gün evladımın qəbri üstünə getmişdim Bayram Əfəndisi, oturub söhbət edirdim oğlumla, evladımla, haqsızlıqlara. İnanırsan, başdaş üstümə gəldi, daş dilləndi, mən dillənmədim, məni daş dilləndirdi. Bugün məzarda evladım rahat yata bilmir. Mən bilirəm. Çünki bir mənim yox, bütün anaların evladları yata bilmir. Validənə mənə səs göndərdi, zəng elədi, dedi, ey bala, mənim evladımı bir günə salmışdılar ki, içində nəfəs alanda orqanları görünürdü. Ona görə təzələmək istəmirdim, danışmaq istəmirdim. Çünki insanı o günə salmaq
Su gelse o güne sala bilmez, od gelse o güne sala bilmez. Ama insan insanı o güne salırmış. Yansa belki de insan o güne düşmez de o da alıba düşür. Özünüz benden yakışı bilersiniz. O da alıba düşür, insan o güne işkenceye məruz kalmazdı. Benim evladım o güne işkenceye kaldı. Benim evladım kan idi, ben bana işe yaparım da bütün balı paltarı işkence görmüş. Hərbi hospitalda mənim balama yaxın durmadılar, atdılar koronavirusa, ki ölsün başdan eləyək. Mən nə zulümdən onu oradan aldım, bir Allah bilir. Belki de Allah'ın möcüzəsi idi. Mən onu gətirdim evə, paltarını soyunduranda gördüm ki, yox Allah. Bütün yer göylərə gəlmişdi, bütün gələn kənd cəmatı. Hamısı gəlib görmüşdü mənim uşağımı, ağlayıb gedirdi. Deyirdi, bu nə dərddir, bu nə işkəncədir. Bütün kənd cəmatı gəlirdi bir-bir. Baxıb ağlayıb gedirdi. Dözə bilmirdim mən də. Bu haqsızlıqlar, bu adaletsizliklər yerini tapmır. Mən aylarla, illərlə yollardayam. Deyirsən, niyə şeydi? Kimə deyirsən dərdini, elə bir daşa deyirsən. Daş dilə gəlir, insan dilə gəlmir. Demir ki, bala, sənin dərdin budur. Mən bütün Azərbaycan bütün orqanlarının, bütün vəzifəliləri olan Müdafiə Nazirliyinin, Daxil İşlər Nazirliyinin, Hərbi Prokurorluğu, Baş Prokurorluğu, Heydər Əliyevə, İlham Əliyevə, bütün Mehriman Əliyevə hər yerə müraciət elədim. Dərcə deyərəm, Heydər Əliyevi də qəbirdən çıxartdım, yazdım, dedim, bəlkə başa düşən olmadı. Xalqımın dərdi böyükdür, mənkindən də çoxdur. Ona görə dillənmədim. Bugün amma daş dilləndi, mən yox. Məni daş dilə gətirdi. Evladımın başdaşının uçması artıq buna dözülməz hala gəldi. Nə eləyim? Ona görə dilləndim bugün dərsin. Çünki mənim xalqımın dərdi mənkindən də çoxdur. İşkəncə verilən oğlanlar var, mən gözümlə görmüşəm. Mən çox işkəncə görən insanlar görmüşəm, çox danışdırmışam. Bəlkə dedim, köməyim olay. Yollarda, izlərdə aylarla gəzirəm. Dəli paçman. Mənə dəli deyirlər kətdə. Ki, dəlidir bu kişi. Artıq dəli olurum da. İnsan özü ilə nə qədər danışa bilər, insan qəbirlə nə qədər danışa bilər. Necə deyim? Demək çətindir mənim əməldir. Danışa bilmirəm. Bütün xalqımdan özür istəyirəm, validanadan özür istəyirəm, bəlkə dərdini təzədən dəzələdim. Validananın dərdi mənkindən də çoxdur. Mən o gün dərsim, çox analar var, bütün analardan özür istəyirəm. Validana mənə səs göndərdi, mən inan ki, rahat ola bilmirəm ki, ay bala, mənim obladımın orqanları içində görünürdü. Biz dərdimizi kimə deyək? Necə deyək? Hara deyək? Necə eləyək? Deməyə yer yoxdur, sözün qutardığı yerdir. Hər yerə dedim, hər yerə şey ki, onda yansıydı, buzuluma düşməzdi, suda yansıydı, buzuluma düşməzdi. Külə yaparsaydı, buzulum verməzdi, amma mənim evladım o zulum deydi. Bir möcüzə idi o evladımı mənə verdilər, mənim evladımı apardılar koronavirusa ki, mən onu görmüyüm. Və desinlər, mən koronavirusdan götürmüşdüm. Güya koronavirus. Və necə oldu, olmadı. Mən Bakıda xəstəxanada verdik. Ağdaş Rəhim Məkan xəstəxanada verdik. Koronavirus çıxmadı. Və necə oldu? Çünki batırmaq istəyirlər səsini. Diqqətlə xərç edirəm qulaq asın və kadrlara fikir verin. Bu rəhmətli uşağın bu halını yadda saxlayın. Birazdan onun əvvəlki vəziyyətində görəcəksiniz ki, o necə olan olub. Və hansı oğlanı, hansı iqidi hansı vəziyyətə salıblar? Haqq ədalət bir gün səsini tapacaq. Bir gün haqq ədalət yerini tapacaq. Sizin kimi oğlanlar, sizin kimi insanlar həyatda olduqca Allah sizi sağ eləsin, Allah canınıza dəyməsin, Allah sizə ömür versin. İnşallah bütün haqq ədalət yerini tapar. Allah sizin kimi oğlanların canını sağ eləsin.
Ki adalet o gün rahat yapar, bizim uşaqlarımız da o gün rahat yerinde yatar. O gün dersi, o gün gelecekti Kurban Bey. O gün gelecek. Ben inanırım. Ben inanırım. Ben yaşayırım, o gün için yaşayırım. Belki de ben çoktan ölmüştüm. Dostlar, dikkatle bakın ekrana. Şekilde gördüğünüz bu vatan evladını hınlar ve yiğit döye döye işkence vere vere ara salmışlar. Gördüğünüz de şekilde. Bu şekilde hatırladınız Tebriz'i. Bir bakın, Tebriz'i o kadar işkenceye mənuz koydular ki, adam ne kadar çek getiribse o Sevinç Han deyirdi, 5-ci sinif uşağını oxuyur da. Bunu bir normal insan necə elə bilər? Niyə eləməlisən ki bunu? Allah deyir ki, mən vətən xainimə cinayət törətmişəm. Sənə kim haqq veribdir ki, məni işkəncəyə məruz qoyasan, başıma boynuna səsən? Kim? Axı məhkəmə hökmü yoxdur, bəlkə mən sabah bəraət alacağam. Sən niyə mənə bu işkəncəni verməlisən? Dostlar, bu şəkil necə? Nəvruz və Bəhruz işkəncədən əvvəl necə olub, sonradan hansı ara salınıb? Siz necə fikirləşirsiniz? Bu baş verənləri, bu gördüklərinizi normal adam və yaxud da vətənli xalqını sevən, doğrudan da dövlətinə, xalqına xidmət eləmək istəyən bir prezident və ya onun vaxtında böyle bir şeyler mümkün mü yoksa? Bu şekilleri yadda saklayın. Unutmayın. Hanlar Vəliyev. Sen bir şey emin ol ki Azerbaycan halkı sana unutmayacak. Sen özünden olmasa da senin balalarından mütləq o qisas ve intiqam alınacak. Allah'ın yazdığı koyduğu qaydalara göre. Allah Teala'nın Kur'an-ı Kerim'də dediği qaydalara görə sən başqalarının balaların başına ulaşmışsansa sənin də balalarının başına oyun açılmalıdır ki haqq, ədalət bərpa olsun. Bunu istəmirsənsə burada mən Xanlar Vəliyevin ailə üzvlərinə, onun qohum qardaşına müraciət edirəm. Hər sən də onun qohum qardaşı buna cavab deyil. Amma övladları mütləq cavab deyil. Çünki dedelerinin uğurladığı evi haram getirdiğini ola yeyiblər. Ola yeyiblər. Neyse ki geç deyil. Bu ata dediğiniz bu yaramaz alçaq adama deyin. İstifa etsin, yesin gizlin türmü özü. Ya da yesin özün güllələsin, intihar eləsin. Əks təqdirdə sizin gələcəyiniz yaxşı olmayacaq. Bu qədər ailələrə ki müsibət vermişsiniz ki, bəla gətmişsiniz. Əvəzi mütləq sizdən çıxarılacaq. Mütləq. Əks təqdirdə Azərbaycanda ədalət bərpa olmaz. Bilirsiniz, baxın, ata belə bir övlad göndərib vətənə xidmətə. 2020-ci oldu, va bu. 2020-də olub. Deməli, Xanlar Vəliyev davam edir cinayətini. Bu gündə davam eləyirlər. Bu gün. Biz burada danışırıq. Azərbaycan ordusunda Xanlar Vəliyev kimlərlənsə əlbir olubdu. Yarışmada qopartmaq üçün, Azərbaycan xalqının kimlərinsə intiqamını almaq üçün bu cinayətlərin davam elətdirir. Onun bu cinayətlərinin şərait yaradan da İləm Əliyevdir. İləm Əliyev bütün bu cinayətlərə görə fərdi məsuliyyət daşıyır. Yaxa qutara bilməyəcəksən İləm Əliyev. Ne oyun oynuyorsan ola, ne artist deyirsən elə xeyri yoxdur. Mütləq gec və yetə cavab verəcəksən. Törətdiyin bu cinayətlərə görə. Dostlar, hər birinizin qapısında bu təhlükə var.
Her birimizin kimin oğul evladı var? Əskərlikdə zorlanmaq və öldürülmək ehtimalı var. Kimin qız övladı var, onu zorlanmaq ehtimalı var. Bunu biləsiniz. Azərbaycanda artıq qanun işləmir. Artıq subut olub ki, mən hüquqşünas kimi bilsən, getdikcə bu faktları öyrəndikcə dəhşətə gəlirəm. Mən bu dərəcədə olduğunu bilməmişəm, açıq deyim. Mən bu dərəcədə ölkədə qanunsuzluq olduğunu xəbərim olmuyor. Başım savaşağı mən yerdə işləmişəm. Mən getdiyim yerlərdə qanun mənə qanunu göstəriblər. İndi mə aydın olur ki, kim zəifdirsə, kimin arxası yoxdursa, kimin pulu yoxdursa, basıb öldürüb, öldürürlər, daxil orqanlarına satırlar, malın mülkünü əlindən alırlar. Rüşvət kimi. Bir yaxında da mənə bir məlumat verildi. Yəqin tezliklə ekranlarda son görəcəksiniz. Şəmkirdə gəlir usta bir evdə işləməyə, hicablı bir gəlini zorluyur, zorlamağa cəhd eləyir. Gəlin gedir şikayət eləyir. Polis araşdırır güya, məlumatları, izahatları alıb verir prokurorluğa, adam aparır 10 min verir prokurora, it kimi atır ağzına, prokuror gəlini qovalayır otağından ki, sən burada nağıl danışırsan, çıx get burada. Qızın uşağın ailəsi dağılıb, gəlinin ailəsi dağılıb, iki uşaqlı ana, bir əxlaslı bir gədənin, PKK dövlünün, PKK'nın belindən gələn alçağın birinin zorlaması ilə ailəsi dağılıbdır. Bu barədə geniş məlumat sizə veriləcək tezliklə. Amma mən istəyirəm, bilirsiniz, xalq olaraq biz başa düşək, ailəyə dərk eləyək. Mən belə baxıram, hələ çoxlar ayrılmayıb. Mənə bugün bir səs atıblar. Bir nəfər bizim verilişlərdən birini atır, biliyoruz, həm kəndisindən ki, bax gör, nələr baş verib tərtərdə. Adam deyir ki, xaric edin, bir də mənə belə şeylər atmıyor. Mən baxmaq istəmirəm. Əyləncəli şey varsa at. Əyləncəli yoxdursa, gülməli şey varsa at. Yoxdursa, mən belə başıya baxmaq istəmirəm. Yazıq millət, nə göndəsən sən? Ona mütləq lom soxulanda gözdən oğluna, onda ailə zaxşı, mənim də dərdimi yayın. Mənim də dərdimi yayın. Bu qədər dərdi yayılanlar var ha bizim efirdən. Onların hamısı əvvəl belə düşürür. Yəni, mənə nəyi, yəni, mənə nəyi? Bu dəqiqə gördüyünüz bu uşaq öldürülüb. Bunun dədəsi İsmət kişiyə də 50 dəfə desə edilər ki, əşi, çıx mitingə, etiraz elə, deyək, yox, mənim nəyimə lazımdır? Yaşayırım da. Dediyinə görə oğlu gedib öldürülüb oğlu. Tərtər zərəsəymişlərin hamısı valideynləri vaxtında etiraz edilməyə qoşulmuyublar etirazlara. Vaxtda sözlərini deməyiblər. Başqasının başına gələn bəlaya laqeyd qalıb, subdur, olan uşaqların başına gəlib oyunlar. Əgər siz də istəmirsinizsə ki, sizin özünüzün və övladlarınızın başına bu bəlalar gəlsin, susmayın. Susmayın, hamınızın qapısı döyüləcək mütləq.